Эта одежда называется, это от танца аджарский народный танец кандагана. Кантагана? Кандагана. Кантагана. Это мужское, называется кантагана, да? Нет, вообще совсем. Это тоже называется кантагана. Demeli, kardeşten soruşuram ki, paltarın giyimin adı nədir? Onlar da kantakana. Həm qadın, həm də kişi milirəks giyimlərinin adı kantakanadır. Bəs baş örtüyünün qalavına yubulukun? Это хабалахи называется. Хабалахи? Да. Maya тоже хабалахи? Ha, хабалахи də həm qadın, həm kişi baş örtüyünə deyilir. Это сартхели. Сартхели? Сартхели, да. Это называется сартхели. Demeli bu paltarın ayrı adı var. Сартхели. Это тоже аджарский, да? Bu da acar milli giyimdir, сартхели. Demeli kapıdan girəndə bəylə gəlini, oğlanlar, rəqqaslar köxa deyilən bir milli rəqs paltarla qarşıladılar. Hansı ki döş hissələrində patronlar qoyulan yer var orada. Düzü hazırda ora patron qoyulmur. Bu köxa da bizim dildə çuxa adlanır. Dləjəşin тоже есть köxa, elə qar? Nə, nə, çox. Çox həyətə muşqoy adıydı. Kişilərin milli giyimlərinin əsas milli giyimləri da köxa. Bizim dildə desək çuxa adlanır. Salam Azərbaycan. Salam Azərbaycan. Azərbaycan. Salam ənənə boğçası. Salam ənənə boğçası. Gəldiyim mətbəxə ki, görək bu acar toylarında süfrəyə hansı yeməyi verirlər. Mənə deyirlər ki, burada acarlar daha çox məclislərdə acar xaçapurisi verirlər və yerdə qalanları Gürcü mətbəxinə oxşayır. Həm xingyal, həm digər yeməklər verilir. Mən istəyərdim bunun düzəltmə qaydasını göstərək. Hazır xəmiri götürürlər, ölçürlər. Təxminən 200 qram olmalıdır xəmir. Baruskin iznay. Sonra onu yayırlar. Bu da bir başqa peynir növüdür. İmeruli adlanır bu peynir növü. Peynirin adı İmerulidir. Xəmiri yayırlar, qayıq formasını kimi yayırlar onu. Aha, bükürlər, qayıq formasına gətirirlər. Deməli, xəmiri hazırlayandan sonra, bu formaya salandan sonra təxminən 10 dəqiqə gözləmək lazım formadakı özünü tutsun. Sonra həmin peynirdən onun içərisinə qoyulur. Peynir. 10 dəqiqə peçin içində, sobanın içində saxlanılacaq. 10 dəqiqədən sonra çıxarılacaq, başqa bir proses eləyəcəklər onun üçün. Acar toylarında daha çox kebaba üstünlük verirlər. Ha, balıq kebabına və mal ətindən, qoyun ətindən hazırlanmış kebaba üstünlük verirlər. Deməli, və bildirçin ətinə də üstünlük verirlər, bildirçin kebabına. ...360'a yaxın qonaqları gəlib və bu 360'a yaxın... ...ama hazırda, ondan çox qonaqlar da gəlir, ama hazırda 350'ye yaxın qonaq gəlib və 350'ye yaxın qonaq üçün burada yeməklər hazırlanır. Deməli, onların milli yeməyi bovari də var burada. Təxminən 10 dəqiqədən sonra götürülür və yumurta sındırılıb ortasına vurulur. Ondan sonra yenidən sobaya salınır. Deməli, yumurta vurulandan sonra sobada 5 dəqiqə saxlanır, 5 dəqiqədən sonra çıxarır, yiyilir. Deməli, bu da onların acarların milli yeməyidir. Bu da bovaridir. İçərisində ətdir və göbələk və yumurta. Belə hamısı bir yerdə bişirilir, gələn qonaqlara verilir. Göbələk, xüsusi göbələk, göbələk buna bu yeməyə xüsusi gözəllik verir, xüsusi dad verir. Maraqlı dadı var. Gürcülər də xüsusən, acarlar da yeməklərində daha çox
istiyordu, üstünü verirler. Hazırda ağzım ot tutup. Artık acar kaçapur ise hazır olmak üzeredir. Ellerim yandı. Azerbaycan ellerime bak. Yapıştı yerlerim. Yağı da ortasına koyuyorlar ki erisin. Özünü tutsun. Şimdi yemeği olar bunu. Elinize sağlık. Çok teşekkür ederim. Yiyeceğim bunu da param. Mecliste yiyeceğim bunu. Acar toylarında belə bir adət də var ki, qız evi qonşularla şirniyyat pişirir, məclisə gətirir və təhvil verir oğlan evinə. Mən istəyirəm, bu içində nə var belə? Burada çox tatlı var. Ondan sonra bu tatlı... Sən haralısın? Efendim? Nərəlisin? Ben Gürcüyüm. Gürcü, ama Türk dilini bilirsən, öyrənmişsən. Tabii, Türkçe biliyorum. Evet, evet, baklava var. Tatlı var yani, çikolata var. Bunun adı ne? Siz de ancak oğlanlar meclise getirdi, konçaları. Bu yani gidiyor. Bunu ancak oğlanlar getirir meclise. Tabii. Çok önemli bir şey. Çok önemli. Tabii. Bizim adı Sadili. Sadili, evet. Gürcüce böyle diyoruz. Bunu indi koyacaksın sufreye. Evet, yani sufreye değil. Beyle gelin davranın. Hayır. Şunu... Kız evine, oğlan tabii, evine verecek. Aynen öyle. Oğlan evine verecek. Evinizde neyse alacaksınız? Şirinliği. Karşılığında ne alacaksınız? Anlamadım. Bunun karşılığında ne alacaksınız? Bunları verdiniz mi? Biz mi? Ha. Yok ya hiç. Öyle bir adet. Hayır. Bu hediye. Hediye. Hediye gidiyor. Hediye. Hediye. Evet. Aynen öyle. Bu adet şimdi anneden kızına verecek bir borcu. Onsuz olmaz yani o bu dünyada annenle hiç hayır yok. Bunu yapmazsa anne bir kızın için bunu yapmazsa o bu dünyada bir hayır yok onun. Anladım. Demek ki bu onda Gürcülerde böyle bir adet yoktu. Bu ancak acarlarda. Bütün acarlarda. Acarlarda yok. Tabii. Demeli ne maraqlı adet diye acarlardaki. Bəs gəlin köçülərinə mütləq xonça tutmalıdır ki paxlava ve acar paxlavasıdır o. Evet. Acar paxlavası ve şirniyyatlar mütləq olmalıdır ki gəlin qız evindən oğlan evinə ötürülsün. Bu bir mənəvi borç kimidir. Eğer bu xonçalar bəzədilib göndərilməsə demek ki qızın anası o dünyada rahatlıq tapa bilməz. Aynen. Çox maraqlı adetdir. Siz bayağıdan haradaydınız? Biz sizi tapardıq, bayağıdan danışardıq. Adınız nədir? Nərgiz. Nərgiz, nə gözəl adınız var. Mənim də adım Leyladır. Biz Azərbaycandan gəlmişik. Buradan bir ənənə boğçası və Azərbaycan tamaşaçılarına salamlar deyim. Bütün Azərbaycana benim için fark etmez Müslüman mı, Hristiyan mı, ben herkes seviyorum. Çok selam gönderiyorum Acara'dan.
tamaşaçılarımız, bu dünkü verilişimiz burada bitti. Mən sizdən ayrılıram, növbəti xeyir işlərdə görüşmək ümidi ilə. Hələlik.